Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İran texniki tərəqqinin elə bir səviyyəsindədir ki, hava hücumundan müdafiə avadanlıqlarının ixrac edə bilir. Report Sputnik Ermənistana istinadən xəbər verir ki, bunu İran ordusunun hava hücumunda müdafiə qüvvələrinin komandanı Əlirza Səbahi Fərd deyib. Onun sözlərinə görə əvvəllər İranda hava hücumunda müdafiə texnikası az idi və ölkə bu məsələdə tamamilə əcnəbilərdən asılı idi. Amma indi vəziyyət xeyli dəyişib. Qeyd olunub ki, son illər İran xarici sanksiyalara baxmayaraq daxili hərbi sənaye kompleksinin inkişafı istiqamətində addımlar atır. 2022-ci ilin noyabrında təkmilləşdirilmiş uzaq mənzilli Bavir 373 Zenit raketi kompleksinin təqdimatı olub. Bavir 373 hava hücumundan müdafiə sistemində hədəf aşkarlama məsafəsi 350 km-dən 450 km-ə qədər yüksəldilib. Sayad B-4 raketinin uçuş məsafəsi və döyüş hündürlüyü müvafiq olaraq 200 km-dən 300 km-ə və 27 km-dən 32 km-ə yüksəldilib.